Salam əziz uşaqlar, əziz ballar. İndi oxuyacağım şeiri əlbəttə ki, əksəriyyətiniz bilirsiniz və mən əminəm ki, hamının yadında qalan bir şeirdir bu. El bilir ki, sən mənimsən, yurdum, yuvam, məskənimsən, anam, doğma vətənimsən, ayrılarmı könül canından? Azərbaycan, Azərbaycan. Bu şeirin müəllifini mən əminəm ki, siz hamınız tanıyırsınız. Bu şeirin müəllifi dahi Azərbaycan şairi Səməd Vurğundur. Bizim bugünkü dərsimiz məhz Səməd Vurğun haqqındadır. Uşaqlar, bugün biz sizinlə Mehdixan Vəkilovun xatirələri əsasında yazılmış bir hekayəni oxuyacağıq. Bu mətn İstedadlı Şagird adlanır və mətni işləyən Zahid Xəlildir. Mehdixan Vəkilov isə Səməd Vurğunun böyük qardaşıdır. Gəlin mətni birlikdə oxuyaq. Qazaq müəllimlər seminariyasının direktoru Firudin bəy Köçəli birinci sinifə gələn şagirdləri qəbul edirdi. Növbə Vəkilov soyadı ilə iki qardaşa çatdı. Onlardan böyüyünün adı Mehdixan, kiçiyinin adı isə Səməd idi. Mehdixan iri bədənli, Səməd isə bədəncə zəif uşaq idi. Firudin bəy Mehdixanı göstərib dedi, Sən qal, qardaşın isə gələn ilə gəlsin, hələ çox zəifdir. Bu sözlərdən təsirlənən Səməd dedi, Firudin bəy, siz hardan bilirsiniz ki, bu arıq bədəndə necə böyük ürək döyünür? Uşaqlar, sizcə bu sözlərdən sonra direktor onu məktəbə götürəcəkmi? Gəlin mətnin ardını oxuyaq. Bu söz Firudin bəyə çox təsir etdi. Səməd də birinci sinifə götürüldü. Sən demə, uşaq haqlıymış. Zəif bədəndə də böyük irad var imiş. Səməd seminariyanı əla qiymətlərlə bitirdi. O, xalqını, vətənini ürəkdən sevən bir şair oldu. İndi Azərbaycanda hər bir kəs bu gözəl şairin, Səməd Vurğunun şeirlərini əzbər bilir. Uşaqlar, gəlin dərsliyimizin 127-ci səhifəsindəki tapşırıqlara nəzər yetirək. Dərslikdə birinci tapşırıq, iri bədənli ifadəsini hansı sözlə əvəz etmək olar tələbi ilə başlayır. Biz iri bədənli sözünə mətnimizin içərisində rast gəlmişdik. Gəlin həmin cümləni oxuyaq. Mehdixan iri bədənli, Səməd isə bədəncə zəif uşaq idi. Və artıq bu cümlədən nəticə çıxarmaq olar ki, iri bədənli, cüssəli sözü ilə eyni mənadadır və bu sözlə əvəz edilə bilər. İndi isə dərsliyimizdə olan ikinci tapşırığa nəzər yetirək. Balaca Səmədin Firudin bəyə müraciətində hansı söz məcazi mənada işlənmişdir? Uşaqlar, gəlin öncə həmin cümləni oxuyaq. Firudin bəy, siz hardan bilirsiniz ki, bu arıq bədəndə necə böyük ürək döyünür? Uşaqlar, bizə verilən bəndlərin içərisində arıq, böyük və döyünür sözləri verilib. Gəlin baxaq, böyük ürək dediyi zaman əlbəttə ki, məcazi mənalı söz kimi nəzərdə tutulur. Ona görə bizim doğru cavabımız B bəndi böyük sözüdür. Dərsliyimizin 127-ci səhifəsində 3 nömrəli tapşırığa nəzər yetirək. Mətnin məzmununa uyğun olan cümləni seç. Gəlin cümlələri oxuyaq. Firudin bəy Köçərli ibtidai sinif müəllimi idi. Əziz ballar, sözsüz ki, bu tapşırığı əməl etmək üçün biz mətnə diqqət yetirməliyik. Qazaq müəllimlər seminariyasının direktoru Firudin bəy Köçərli birinci sinifə gələn şagirdləri qəbul edirdi. Mətnimizin ilk cümləsi belə başlayır və artıq bu cümlədən bizə aydın olur ki, Firudin bəy Köçərli məktəbin direktoru idi. O, ibtidai sinif müəllimi deyildi. Gəlin ikinci cümləyə nəzər yetirək. Müəllimlər seminariyası Bakıda yerləşirdi. Uşaqlar, artıq yəqin ki, diqqət yetirdiniz ki, elə birinci cümlədə buna uyğun olan cavabımız da var. Qazaq müəllimlər seminariyasının direktoru, yəni müəllimlər seminariyası Bakıda yerləşmirdi, Qazaqda yerləşirdi. Üçüncü cümləmizi oxuyaq. Mehdixan Səmədin böyük qardaşı idi. Növbə Vəkilovlar soyadına çatdı və Mehdixan böyüyünün adı, kiçiyinin adı isə Səməd idi. Məhz bu cümlələr bizim mətnimizin içərisində var və onlardan nəticə çıxardırıq ki, həqiqətən də Mehdixan Vəkilov, hal-hazırda Mehdixan Vəkilov adı ilə tanıdığımız adam, Səmədin böyük qardaşı idi. Düzgün bəndimiz C bəndidir. Sizə Səməd Vurğunun yazdığı Ceyran şeirini təqdim etmək istəyirəm. Gəlin bu şeiri birlikdə oxuyaq və sonra şeirə aid olan tapşırıqları yerinə yetirək. Yerdən ayağını quş kimi üzüb, yay kimi dartılıb, ox kimi süzüb, yenə öz sürüsün nizamla düzüb, baş alıb gedirsən, hayana Ceyran. Əzəldən meylini salıb çöllərə, bəxtini tapşırdın bizim ellərə, o qara gözlərin düşdü dillərə,
dişlərin oxşayır mərcana ceyran. Bir məsəl qalmışdır ata-babadan, uçarda turacdır, qaçarda ceyran. Bir mən deyiləm ki, üstünə heyran, şöhrətin yayılıb hər yana ceyran. Bu, Səməd Vurğunun şeiridir və biz bu şeirdə Səməd Vurğunun ceyranı müəyyən dərəcədə bənzətmələri ilə tanış olacaq. Uşaqlar, Səməd Vurğun şeirdə ceyranı müxtəlif varlıqlara bənzədib, gözəlliklərə bənzədib. Gəlin, baxaq. Qırmızı xətlə işarələnən sözlər məhz bu cür bənzətmələrdir. Ayağını quş kimi üzüb, şair ceyranı qaçan zaman bir quşa bənzədirdi. Yay kimi dartılıb, ox kimi süzüb, yəni ceyran qaçışa hazırlaşan zaman sanki yay kimi dartılaraq, sonra ox kimi sürətlə qaçır. Dişlərin oxşayır mərcana. Uşaqlar, mərcan çox qiymətli kiçik daşlardır və şair ceyranın dişlərini həmin o qiymətli kiçik daşlara bənzədir. Uçarda turacdır, qaçarda ceyran. Yəni, şair demək istəyir ki, ceyranın qaçışı və turacın uçuşu hər zaman dillərdə məşhur olub. Əziz balalar, yəqin ki, fikir verdiniz ki, şeirin içərisində altından göy rəngdə xətlər çəkilmiş də sözlər var. Bəs bu sözlərin altından niyə xət çəkilib? Mən istəyirəm ki, bu sözlərin mənasını sizə izah edim. Baş alıb gedirsən, meylini salıb, bəxtini tapşırdın. Gəlin görək bu sözlərin mənaları nədir? Baş alıb gedirsən, hayana ceyran dediyi zaman, şair harasa getmək, uzaqlaşmaq sözünü nəzərdə tutub. Meylini salmaq, yəni harasa bağlanmaq, istəmək, çünki ceyran meylini çöllərə salmışdı. Bəxtini tapşırmaq taleyini, qismətini, həyatını bu yerlərlə bağlamaq mənasında işlənmişdi bizim şeirimizin içində. Şair bəxtini tapşırmaq dediyi zaman ceyranın öz taleyini, qismətini məhz bizim elimizlə, bizim yurdumuzla bağladığını nəzərdə tuturdu. Uşaqlar, bugünkü dərsimiz bu qədər. Hər zaman dediyim kimi, sağ olun, sağlam qalın, sağlam qalmaq üçün isə gigiyenik qaydalara əməl edin. Əllərinizi yuyun, maskanı taxın və məsafə saxlayın. Hələlik uşaqlar! Salam əziz uşaqlar, xoş gördük sizi. Bizim bugünkü dərsimiz kütlənin ölçülməsi olacaq. Uşaqlar, gəlin cədvələ baxaq. Cədvəldə quşların kütlələri çəki daşlarının sayı ilə ifadə edilmişdir. Cədvələ görə suallara cavab verin. Çəki daşlarının sayına görə verilib. 1 kilogram, 100 qram, 10 qram və 1 qram. Diqqətlə cədvələ baxsaq, suallara cavab verə bilərik. Ən ağır və ən yüngül quş hansıdır? Gəlin baxaq. Ən ağır quş hansıdır uşaqlar? 3 kilogram, 500 qram çəkisi olan hacleyləkdir. Deməli, ən ağır quş hacleylək. Bəs ən yüngül quş hansıdır? Gəlin baxaq. Arı quşudur ki, o 14 qramdır. Kütləsi 1 kilogramdan 200 qram az olan quş hansıdır? 1 kilogram neçə qramdır? 1 kilogram 1000 qramdır. 1000 qramdan 200 qram az neçə edər? 1000 qram çıx 200 qram. Neçə edər? 800 qram edər. Uşaqlar, gəlin görək 800 qram hansı quşun çəkisidir? Baxın, qırğı quşunun çəkisi 800 qramdır. Deməli, kütləsi 1 kilogramdan 200 qram az olan quş qırğı quşudur ki, onun çəkisi 800 qramdır. Kütləsi bayquşun kütləsindən 1 kilogram çox olan quş hansıdır? Gəlin baxaq görək bayquşun kütləsi nə qədərdir? 2 kilogram 500 qramdır. Bayquşun kütləsi 2 kilogram 500 qramdır. 2 kilogram 500 qramdan 1 kilogram çox olan, yəni 3 kilogram 500 qram olan quş hansıdır? Gəlin baxaq. Hacleyləkdir. 3 kilogram 500 qramdır. Digərlərini özünüz cədvələ baxaraq həll edərsiniz. Suallara cavab verin. Ayda 2 kilogram qənd işlədən ailə 6 ayda nə qədər qənd işlədər? Uşaqlar, 1 ayda 2 kilogram qənd işlənir. 1 ayda 2 kilogram işlənir. Bəs 6 ayda nə qədər işlənər?
Bunun üçün biz 6-nı 2-yə vurmalıyıq. 6 vur 2. Neçə edər? 12 edər. Deməli, bir ayda 2 kilogram qənd işlədən ailə 6 ayda 12 kilogram qənd işlədər. Hər birində eyni miqdarda olmaqla 5 torbada 25 kilogram düyü var. Bir torbada nə qədər düyü var? Gəlin, modelləşdirək. 5 torba və bu 5 torbada cəmi 25 kilogram düyü var. Hər birində neçə kilogram düyü var? Bunun üçün nə etmək lazımdır? 25-i 5-ə bölürük. 25 böl 5. Neçə edər? 5 edər. Deməli, hər torbada 5 kilogram düyü var ki, cəmi 25 kilogram düyü var. Bir qutu yağın kütləsi 250 qram, qiyməti 2 manatdır. 1 kilogram yağ neçəyədir? Uşaqlar, bir qutu yağ 250 qramdır və onun qiyməti 2 manatdır. 1 kilogram yağın neçə olduğunu necə taparıq? 1 kilogram neçə qramdır? 1 kilogram 1000 qramdır. 1 kilogram 1000 qramdırsa, 1000 qramda neçə 250 qram var? Bunu necə taparıq? Gəlin baxaq. 250 qram. Üstəgəl, ritmik sayma ilə saysaq, üstəgəl 250, 500 qram. Yenə üstəgəl 250, 750 qram. Və yenə də 250 qram üstünə gəlsək, 1000 qram edər. Deməli, 1000 qramda 4, 250 var. Baxın uşaqlar, 250 qram. Üstəgəl 250 qram, üstəgəl 250 qram, üstəgəl 250 qram, 1000 qram edər. 250 qram, üstəgəl 250 qram, 500 qram yazdığımız kimi, üstəgəl 250 qram, 750, üstəgəl 250, 1000 qram edər. Deməli, 1 kilogramda 4, 250 qram yağ var. 250, 250 qram, 250 qram. Və demişik ki, 250 qram 2 manatdır. 2 manat, 2 manat, bu 250-də 2 manat və 2 manat. Uşaqlar, 1 kilogram yağ neçəyə oldu? 2 manat vur 4, 4 dənə 2 manat neçə edər? 8 manat edər. Cədvəli tamamlayın. Uşaqlar, burada çəkidaşı verilib, 1 kilogramlıq çəkidaşıdır. Burada isə verilənlər qramla verilib. Deməli, biz 1 kilogramı qrama çevirməliyik. 1 kilogram neçə qramdır? 1000 qramdır. Baxın uşaqlar, 150 qram, üstəgəl 850 qram, 1000 qram edər, yəni 1 kilogram edər. Digərlərini də biz tamamlayaq. Neçə qramın üzərinə 280 qram gələndə 1000 qram edər. Bunun üçün nə edirik? 1 kilogramdan, yəni 1000 qramdan 280 qramı çıxırıq. 1000-dən 280-i çıxanda 720 qram edər. Deməli, 720 qram, üstəgəl 280 qram, 1 kilogram edər, yəni 1000 qram edər. 290 qramın üzərindən neçə qram gələndə 1 kilogram edər, yəni 1000 qram edər. Bunun üçün biz 1000 qramdan 290 qramı çıxmalıyıq. 1000 qram çıx, 290 qram. Neçə edər uşaqlar? 710 qram edər. Deməli, 290 qramın üzərinə 710 qram gələndə 1000 qram edər. Bu da 1 kilograma bərabərdir. Digərlərini özünüz sərbəst şəkildə həll edərsiniz.
Tapşırıqları yerinə yetirin. Yarım kiloqramlıq 2 qənd qutusunun kütləsi 1 kiloqramdır. Baxın uşaqlar, 2 dənə yarım kiloqramlıq qənd qutusudur. İkisi birlikdə kütləsi 1 kiloqramdır. 4 belə qənd qutusunun kütləsi neçə kiloqramdır? Əgər 2 qutu 1 kiloqramdırsa, digər 2 qutu da 1 kiloqram olacaq. Neçə kiloqram olar? O zaman 4-ü 2 kiloqram olar. Qabda 750 qram yağ var idi. Yağın yarım kiloqramı işlədildi. Qabda nə qədər yağ qaldı? Qabda 750 qram yağ var. Yağın yarım kiloqramı işlədildi. Yarım kiloqram neçə qramdır? 1 kiloqram 1000 qramdırsa, yarım kiloqram 1000-in yarısı, yəni 500 qram olar. Qabdakı yağ 750 qramdır. Onun yarım kiloqramı, yəni 500 qramı işlədildi. Qabda nə qədər yağ qaldı? Nə etməliyik? 750 qram yağdan işlədilən 500 qram yağı çıxmalıyıq. Neçə edər? 250 qram edər. Qabda 250 qram yağ qaldı. Uşaqlar, dərslikdən səhifə 90-da 1 və 2 nömrəli tapşırığın davamını həll edərsiniz. Əziz uşaqlar, koronavirus pandemiyasının geniş yayıldığı bir dövrdə ara məsafəsi saxlayın, əllərinizi tez-tez dezinfeksiya edici maddələrlə dezinfeksiya edin, maska taxın, gigiyena qaydalarına riayət edin ki, sağlam olasınız. Sağ olun uşaqlar. Salam uşaqlar, mən bilirəm ki, bütün uşaqlar animasiya filmlərini çox sevirlər və animasiya filmlərinin bəzi qəhrəmanları var ki, o sizin ən çox sevdiyiniz bir deməli, animasiya qəhrəmanıdır. Bugünləri onlardan biri olan Minionları mən istərdim sizdən təsvir edək və onu mərhələli şəkildə çəkmək qaydasını mən sizə göstərəcəyim. Minionların arasında adlar müxtəlifdir, biz bugünləri məhz Stuart'ı təsvir edəcəyik. Stuart'ın bilirsiniz, tək gözü var və özü də yumurtaya bənzər bir canlıdır. Deməli, Stuart'ı təsvir etmək üçün mən əvvəlcə lövhədə sadə qələmlə, yəni siz çəkirsiniz, mən isə lövhədə çəkmək qaydasını göstərib, sonra isə keçirəm, artıq eskizim hazırdır rəyinləməyə. İlk öncə təxminən ölçünü qoyuruq, aşağıdan və yuxarıdan yer saxlayırıq. Yəni, ümumi ölçüsünü qeyd edirik və sonra diqqətlə mənə baxaraq fikir verdiyiniz kimi armuda bənzər bir forma təsvir edirəm və bundan sonra başlayıram onun bədən hissəsini çəkməyə. Yəni, bədənlə başı bütün olduğuna görə Stuart'ın və həmçinin bütün minyonların onun təxminən orta hissəsindən bir yarım aval çəkirik. Yəni, bu aval çəkmək üçün ümumiyyətlə, qayda qanuna görə əvvəlcə avalı tam çəkib, sonra arxa hissəsini silmək lazımdır. Sonra isə yuxarı xəttə paralel belə bir xəttə aparırıq və Stuart'ın tulumunu təsvir edirik. Tulumu təsvir etdikdən sonra keçirik Stuart'ın ağız hissəsinə. Stuart çox vaxtı narazı olduğuna görə onun ağzını aşağı hissəyə edirik, yəni yarım avalı və bir dairə çəkirik. Onun əsas elementi onların məhz gözləridir və bunun daxili hissəsindən bir dairə də çəkirik. Sonra isə göz hissəsinin aşağısından bir belə bir aval qoyuruq. Biz artıq, deməli, biraz eynəyə oxşayan bir formadır. Mən dirəklədim ki, siz görəsiniz. Və daxilində gözün qarasını təsvir edirik. Beləliklə, onun baş hissəsi hazır və başının mərkəzindən bir neçə saç çıxardırıq. Və keçirik aşağı hissəsini. Aşağı hissəsini çəkmək üçün iki tərəfdən xətt çəkirəm və
belə bir əyri xəttin üzərindən başlayıram ayağını çəkməyə. Gördüyünüz kimi iki tərəfə əyri xətt çəkdim və belə bir yarım dairə ilə iki tərəfi birləşdim. Biraz ütü formasına bənzəyən bir ayaq çəkdim. İndi isə qaldı qolları. Qolları çəkmək üçün iki xətt salıram aşağı hər tərəfdən. Bu xətti silirik və əlcəyini çəkirik. Və son işimiz minyonumuza bir cib çəkməkdir. Tulumunun üzərində bir cib təsvir edirik və beləliklə minyonun üzünü tamamlayırıq. Və son yaddan çıxan onun eynəyinin kənar hissələridir. Bunu da tamamladıq və keçirik artıq işimizi rəngləməyə. Rəngləmək üçün bugünləri biz təbaşirlərdən, melkilərdən istifadə edəcəyik. İlk öncə sarı rəngi götürürəm və minyonun baş hissəsini və qollarını rəngləyirəm. Deməli, gəlib tuluma çatandan sonra belə bir əyri xətti çəkirik və tamamilə daxili hissəsini rəngləyirik. Və qollarını rəngləyirik. Bir də ki, qolların arasından onun bədən hissəsi görsənir. Bu hissəni də sarı rəngdə rəngləyirik. Deməli, minyonun çiyinləri olmadığına görə onun tulumun çiyin hissəsi məhz burada yerləşir. Deməli, biz indi keçirik baş və göz hissəsinə. Göz hissəsinin kənarlarını, eynəyini boz rəngdə rəngləyirik. Kənarını biraz tünd boz rəngdə götürürəm. Və biraz açıq bozda əlavə edirəm. Bu hissəni çəkdikdən sonra mavi rəngi götürərək mən gözün aşağı hissəsinə bir yarım dairə çəkirəm. Bayaq göstərdiyim kimi onu rəngləyirəm. Gözün daxili hissəsini saxlayıram ağ rəngdə və açıq qəhvəyə götürərək gözün rəngləməyə başlayıram qarasını. Əvvəlcə bir dairəni qeyd edirəm. Sonra onun kənarını biraz tünd qəhvəyə ilə və mərkəzi hissəsinə bir nöqtə qoyuram. Beləliklə, bizim minyonumuzun gözü hazır oldu. İndi isə keçirik aşağı hissəyə. Aşağı hissəsini göy rəngdə rəngləyəcəyik. Onun tulumunu mən ultramarin göyü götürürəm və kənar hissələrini əvvəlcə haşiyə alıram. Ayağına qədər şalvar hissəsini tulumun qeyd edirəm və bu rəngləri sonra kənar hissədən belə tulum hissəni rəngləyirəm. Beləliklə, rənglədikdən sonra yenə barmağımla üzərindən gəzdirirəm. Tulumu da hazır. İndi qaldı əlləri və ayaqları. İstədiyiniz rəngdə rəngləyə bilərsiniz. Mən, məsəl üçün, narıncı rəngdə istəyirəm onun ayaqlarına ayaqqabı çəkim. Əlcəklərini də mavi yaxud yenə də ultramarin göy rəngdə rəngləyə bilərsiniz. Kənar hissələrinə qara rəngdə markerlə keçməyiniz məsləhətdir. Bu, daha gözəl görsənməyinə gətirib çıxardacaq rəsminizi. Bəzi yerlərini təbaşir götürmədiyinə görə mən
Melki ilə, qara melki ilə haşiyə alıram. Melkin üzərindən təbaşir deməli, sürüşərək yaxşı işləmir. Sonda biz deməli, minyonumuza ağız çəkirik. Əgər minyonu siz gülər üz çəkmək istəyirsə, onda avalı aşağıdan yuxarı çəkirsiniz. Əgər narazı çəkmək istəyirsə, əksini olaraq çəkirsiniz. Mən burada təsvir etdim narazı. Minyon Stuart, burada isə gülən Stuart təsvir etmək istəyirəm ki, fərqlilik olsun. Sizə necə xoş olsa, elə təsvir edəsiniz. Beləliklə, uşaqlar, biz bu günləri sizin sevimliniz olan minyonlardan birini, Stuart'ı təsvir etdik. Sağ olun, uşaqlar, gələn dərslərimizə qədər.